Abelədir namərd dostana, balama, balam elə kəsərəni kənar gədə də salamət başını yey, məlamət eylər bu yaman ama. Of, elə mərd düşmanana, ilalana, ilalan ilticalı eyləsən. Bağışlar təqsirin ey, əyaləti ey. Abelə mərd düşmələ qiltizalı qeyləsən, gedən aylə, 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 aylə. Elə bağışları təqsirin əyanəti Nəsiyyətindən qaçmayın, elə namərdinə şirin şərbət içməyin, bu yaman ama. Öf, elə müxənnət nə laylələn, aylələn, nalı süfrən aşmayın. Elə durmaz ilqarından ey, xəyanətin. Xəllətlə zanı süfrən aşmayın, solama ilə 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 ilə, gedən ilə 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 ilə, aman ayaman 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 ayaman, mərməziz may keçdi günləri. Durmaz ilqarından xəyanət eylə. Sonama ilə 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 ilə,
sana haşdan olmadı. Ey adavetim.